Türkiye'nin Kahramanmaraş vilayetinde baş veren meşe yangınına müdaxilə edən Rusiyanın BY-200 təyyarəsinin bütün ekipaj üzvləri həlak olub. Bu barədə Rusiya Müdafiə Nazirliyinin açıqlamasında deyilir. Qeyd olunur ki, Türkiye'nin Rusiyada icarəyə götürdüyü BY-200 təyyarəsi Adana şəhər yaxınlığında inərkən qəzaya uğrayıb. Gəmidə 8 nəfər ekipaj üzvü olub. 5 Rusiya hərbiçisi və yanğınların söndürmə mərkəzini göstərən 3 Türkiye nümayəndəsi. Qeyd edək ki, təyyarə Muğla vilayətində yanğınların söndürülməsinə cəlb olunmuşdu. Yanğının söndürülməsinə başlanıldıqdan sonra təyyarə ilə əlaqə kəsilib. Layner su götürdükdən sonra istənilən hündürlüyü yığa bilməyib və qayalara çırpılıb. Hadisənin səbəblərini öyrənmək üçün Müdafiə Nazirliyinin komissiyası, habelə Rusiya səfirliyinin əməkdaşları qəza yerinə yollanıb.